Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Dəyərli izləyicilər, biz bu günlərim Saatlı rayonundayıq. Bizim mərhum rəhmətli Əlizadə əmimizin bugün cümə axşamına gəlmişik. Onun üçün də çəkilişimiz efirdə yoxdur. Çəkilişi də çəkməklə məqsədim odur ki, bu günlərim bir mühüm təcili olaraq bir elan etmək istəyirəm. Bizim Rusiyada yaşayan qardaşlardan xahiş edirəm. Bizim Lənkəranlı qardaşımız, xeyirxah qardaşımız təcili olaraq, yəni rayona, Azərbaycana yaxın bir qohumu üçün dərman yola salmaq istəyir. Sadəcə olaraq qardaş bizdən xahiş edir ki, çəkiliş vasitəsilə səsləndirəsən, ola bilsin ki, kimlərsə Rusiyadan, yəni fərq etməz hansı şəhəri olursun, Azərbaycana gələr və həmən dərmanı təcili olaraq Azərbaycana çatdırmasını bizdən xahiş edir. Yəni bütün yol xərcini də qardaş qeyd edir ki, özüm ödəyəcəm. Bu barədə xahiş edirəm, qardaşa dəstək olasınız. İnşallah, ümid edirəm ki, Azərbaycana gələn həm yerlərimiz bizimlə əlaqə saxlayıb və biz də həmən şəxsə qardaşın əlaqə nömrəsini verəcək ki, qardaş dərmanları yola salsın. Və dəyərli izləyicilər, biz burada yəni məclisdə böyük ailəmizin adından Əlizadə əminin ailəsinə və qardaş qohum əqrəbəsinə dərin hüzurla başsağlığı verdik və əkilil almışıq, əkilir gül. İnşallah buradan gedirik əminin qəbrini ziyarət edir və orada inşallah əminin ruhuna fatihələr verəcək. Allah qəni qəni rəhmət etsin əmiyə. Güllər hanı bə? İçərdə? Allah əmin ruhunu şad eləsin. İnşallah. Dəyərli izləyicilər, ola bilsin ki, əminin məzarını lentə götürmədik, yəni əminin işi ilə bağlı çəkilişə çəkilməsini məsləhət bilmirik. O nöqtəyə nəzərdən bəri başdan çəkilişimizi çəkdik ki, izləyicilərimiz bilsin ki, nə üçün əminin biz məzarını çəkmədik. İnşallah buradan hələ ki saat 2-yə 5-dəyə qaçdıyıq, təxminən bizim 1 saat burada, 2 saatlıqda yolumuz var. Əgər çatdıra bilsək, çəkilik çəkib efirə verəcək. Bir daha Allah bütün ölənlərimizə rəhmət etsin, böyük aləmizdən kimlər dünyasını dəyişib, Allah qəni qəni rəhmət etsin, bütün şəhidlərimizə də Allah rəhmət etsin inşallah. Sağ olun, dəyərli izləyicilər, bizi izləməkdə davam edin inşallah. Çəkilişlərimizdə görüşəcəyik sizlərlə.